Yəqin ki, nə vaxtsa aldığınız qida məhsulunun içindən metal, taxta və ya digər materialdan olan əşya çıxıb. Amma bütün bunlar Amerikadakı fast food restoranında müştərinin yeməyindən çıxan cisimlə müqayisədə heç nədir. Belə ki, qadının sifariş etdiyi yeməyin içindən insan barmağı çıxır. Bu barmağın sahibi kim idi? O qətlə yetirilmişdi, yoxsa barmağını bədbəxt hadisə nəticəsində itirmişdi? Və ən vacib sual, barmaq yeməyin içinə necə düşmüşdü? Bütün bu suallara filmə baxdıqdan sonra cavab tapa biləcəksiniz. Həqiqət hər birinizi şoka salacaq. Hörmətli izləyicilər, kanalıma abunə olmaqla və zınqrov işarəsinə basmaqla yeni yüklənən videolardan anında xəbərdar ola bilərsiniz. 22 Mart 2005-ci il Kaliforniya ştatında yerləşən San Jose şəhəri 39 yaşlı Anna Ayala həyat yoldaşı ilə birlikdə Wendy's Fast Food restoranına şam etməyə gəlir. Onlar Meksika mətbəxinə aid olan çili yeməyini sifariş edirlər. Bu yemək əsasən çəkilmiş və ya tikə ətdən, paxladan, pomidordan və bibərdən hazırlanır. Gütlük yeməyə başlayır. Birdən Anna ağzında sərt nəyinsə olduğunu hiss edir. O əlini ağzına aparanda bunun insan barmağı olduğunu görür və ağzındakıları qabını içinə tüpürür. Dəhşət içində qışqıran Anna yerindən sıçrayır. Qadının qışqırığını eşidən restoran işçiləri cütlüyün əyləşdiyi masaya yaxınlaşırlar və yeməyin içində həqiqətən də insan barmağının olduğunu görürlər. Bu daha çox qadın barmağına bənziyirdi. Çünki onun dırnağı uzun idi və manikür olunmuşdu. Administrator şok içində idi və nə edəcəyini bilmirdi. O 911 xidmətinə zəng edir. Restorana gələn polislər ilk əvvəl çaşbaş qalırlar. Sonra isə onların müdaxilə edə biləcəyi vəziyyətin olmadığını qeyd edirlər və restoranın administratoruna səhiyyə departamenti ilə əlaqə saxlamağı tövsiyə edirlər. Polislərin fikrincə, restoranın işçilərindən biri bıçaqla ehtiyatsız davranması nəticəsində barmağını itirmişdi və həmin barmaq necəsə yeməyin içinə düşmüşdü. Lakin administrator əminliklə onların restoranında bu cür bədbəxt hadisənin baş vermədiyini bildirir. Rəhbərlik barmağı restoranın soyducusuna qoymağı tapşırır. The woman who says she found a finger. Ertəsi gün bu xəbər Kaliforniya televiziya kanallarına düşür. Oradan isə tezliklə ABŞ-ın bütün xəbər kanallarına yayılır. From Mountain View, California. Wendy's restoranlar şəbəkəsinin tarixi 1969-cu ildən başlayır. 2005-ci ildə Wendy's-in bütün Amerika üzrə 6000-dən çox restoranı vardı. Yeməyin içindən barmaq çıxdıqdan sonra kompaniya reputasiyasını itirir. Onun gəlirləri kəskin şəkildə aşağı düşür. Polislər bu məsələyə müdaxilə etmədikləri üçün Wendy's şirkəti özü araşdırma aparmağa başlayır. Hadisənin baş verdiyi restoranda bütün işçilərin barmaqları yerində idi. Ona görə də istehsalat travması istisna olunurdu. Sonra rəhbərlik restoranın yeməklərini evlərə və ofislərə çatdıran kuryer şirkətinin işçilərini araşdırır. Onlardan heç biri bədbəxt hadisə nəticəsində barmağını itirməmişdi. Restorana ərzaq məhsulları ilə təmin edən şirkətin işçiləri arasında da istehsalat travması alan olmamışdı. Lakin Wendy şirkəti nə yolla olursa olsun barmağın sahibini tapmaqda qərarlı idi. Ola bilərdi ki, restoranın işçilərindən kiminsə bu hadisədə əli olsun. Bunu aydınlaşdırmaq üçün rəhbərlik özəl dedektiv vasitəsilə bütün işçiləri yalan detektorunda testdən keçirir. Lakin cihaz restoran işçilərinin günahsız olduqlarını göstərirdi. Jurnalistlər isə Anna'dan müsahibələri götürür, onu müxtəlif televiziya kanallarına dəvət edirdilər. Qadın başına gələn hadisəni təfərrüatı ilə danışır, ciddi psixoloji travma aldığını bildirirdi. Anna Wendy şirkətini məhkəməyə verir və aldığı mənəvi zərərə görə kompensasiya tələb edir. Bir neçə gündən sonra hadisə ilə bağlı yeni məlumat daxil olur. İnsidentdən bir müddət əvvəl evində leopard saxlayan Sandy adlı qadının barmağını heyvan dişləyib qoparmışdı. Klinikada həkimlər barmağı buzun içində Sandy-yə qaytarmışdılar. Qadın da onu zibil qutusuna atmışdı. Ola bilsin ki, necəsə, hansı yollasa, həmin barmaq Wendy's restoranına daxil olmuşdu. Lakin aparılan DNT analizi yeməyin içindən çıxan barmağın Sandy-yə məxsus olmadığını göstərir.
Restoranlar şəbəkəsinin rəhbəri isə ekspertiz aparmağı qərarı verir və barmağı özəl kriminalistika laboratoriyasına göndərir. Mütəxəssislər müəyyən edirlər ki, barmaq yemək hazırlandıqdan sonra onun içinə atılıb, belə ki, o bişməmişdi. Ekspertlər barmağın üzərində Annanın ağız suyunu aşkar etmirlər. Halbuki qadın bütün müsahibələrində yeməkdən bir neçə qaşıq yediyini, hətta barmağı ağzına qoyduğunu iddia edirdi. Bu məlumatdan sonra Wendy şirkəti Annadan şübhələnməyə başlayır və özəl dedektiv tutur. Xəfiyyə araşdırma aparır və müəyyən edir ki, bu insidentə qədər Anna Kaliforniya və Nevada ştatlarında 13 dəfə müxtəlif təşkilatlara qarşı mülki iddiaları qaldırıb. 2004-cü ildə o General Motors və Goodyear şirkətlərinə qarşı məhkəmə proseslərini uduzub. O zaman Anna avtomobil idarə edərkən təkərlərdən birinin yerindən çıxmasını iddia edirdi. Elə həmin il qadın El Polo Loca adlı restoranlar şəbəkəsini məhkəməyə vermişdi. O iddia edirdi ki, qızı həmin restoranda yemək yedikdən sonra bağırsaq infeksiyasına yoluxub. Lakin Anna həmin məhkəmə prosesini də uduzmuşdu. Bəzi məhkəmə prosesləri isə Annanın xeyrinə həll olunmuşdu və qadın müxtəlif məbləğlərdə kompensasiya almağa nail olmuşdu. Wendy's şirkəti bütün bu məlumatları hüquq mühafizə orqanlarına təqdim edir. Polislər öz araşdırmalarını aparırlar. Onlar yeməyin içindən çıxan barmağın izi ilə ümumi elektron bazada olan barmaq izlərini müqayisə edirlər. Lakin heç bir uyğunluq aşkar olunmur. 2005-ci il aprelin 6-sında Las Vegas polisi Annanın evində axtarış aparmaq üçün order əldə edir. Hüquq mühafizə işçiləri qadının evində meyit tapacaqlarını ehtimal edirdilər. Lakin aparılan axtarış heç bir nəticə vermir. Anna isə öz növbəsində polisləri kobud davranmaqda və qızının qoluna xəsarət yetirməkdə ittiham edir. Axtarışdan bir neçə gün sonra isə Anna Wendy's restoranlar şəbəkəsinə qarşı qaldırdığı mülki iddianı geri götürür. O bunu polis araşdırması, eləcə də hadisənin bu qədər geniş rezonans doğurması səbəbindən onun ailəsinin psixoloji olaraq yorulması ilə izah edir. Lakin 20 milyon dollardan artıq ziyana düşmüş Wendy şirkəti dayanmaq niyyətində deyildi. O nə yolla olursa olsun həqiqəti üzə çıxarmaq istəyirdi. Restoran rəhbərliyi barmağın kimə məxsus olması barədə məlumat verəcək şəxsə 50 min dollar məbləğində pul mükafatı vəd edir. Polislər isə müəyyən edirlər ki, 2002-ci ildə Anna ona məxsus olmayan səyyar evin satışını həyata keçirib. Həmin ev Annanın tanışına məxsus idi, hansı ki onu ipoteka yolu ilə almış, lakin məbləğin çox hissəsini ödəyə bilməmişdi. Anna evi Berta adlı qadına satmışdı. Nəticədə ev qadının əlindən alınır. Berta həm evdən, həm də ödədiyi puldan olur. 2005-ci il aprelin 21-də Anna evin satışı ilə bağlı etdiyi dələduzluğa görə həbs olunur. Onun əri 43 yaşlı Jaime də həbs edilir. Belə ki, o bir sıra dələduzluq cinayətlərində ittiham olunurdu. Dələduz cütlüyün həbsi Wendy's restoranlar şəbəkəsinin itirdiyi məbləği geri qaytarmasa da, ən azından şirkətin reputasiyasını bərpa etmək üçün faydalı olur. Restoranın rəhbərliyi müxtəlif aksiyalar keçirərək itirdiyi müştəriləri geri qaytarmağa çalışır və müəyyən dərəcədə buna nail olur. Lakin hələ də əsas suala cavab yox idi. Yeməyin içindən çıxan barmağın sahibi kim idi? O qətlə yetirilmişdi, yoxsa barmağını bədbəxt hadisə nəticəsində itirmişdi? Wendy's şirkəti barmağın sahibini tapmaqda kömək edəcək şəxsə vəd olunan məbləği 100 min dollara qaldırır və bu öz nəticəsini verir. Polis departamentinə iki şəxs zəng edir. Onlardan biri anonimliyinin qorunmasını istəyir. O biri zəng edən isə Mike Case adlı bir şəxs idi. O yol tikinti firmasının sahibi idi. Mike polislərə bildirir ki, 2004-cü ilin dekabrında hadisədən 3 ay əvvəl onun Brian adlı işçisi istehsalat travması nəticəsində şəhadət barmağını itirib. Maraqlısı bu idi ki, Annanın əri Jaime də həmin firmada işləyirdi. Brian polislərə bildirir ki, bədbəxt hadisədən sonra barmağını atmır, evində saxlayır. O vaxt Brianın Jaime-yə 50 dollar borcu varmış. Jaime Brian'a deyir ki, əgər o barmağını versə, ona olan borcunu unudar. Brian isə Jaime-dən əlavə olaraq 50 dollar alacağı təqdirdə barmağını verəcəyini bildirir. Beləliklə sövdələşmə baş tutur. Aparılan DNT analizi barmağın Brian'a məxsus olduğunu təsdiq edir. Televizorda Wendy's restoranında olan qalmaqalla bağlı xəbərləri izləyən Brian, Jaime'nin hansı məqsədlə onun barmağını satın almasını anlayır. O Jaime'yə zəng edərək hər şeyi polisə danışacağı ilə hədələyir. Jaime onu sakitləşdirir və bildirir ki, məhkəmə prosesini udduqdan sonra ona 250 min dollar verəcək.
Əvvəl qeyd etdiyim kimi, polis departamentinə tikinti firmasının rəhbəri Mike Casey ilə yanaşı, anonimliyini qorumaq istəyən başqa bir şəxs zəng etmişdi. Həmin şəxs barmağını itirən Brian'ın özü idi. Wendy şirkəti vəd etdiyi məbləğin yarısını, yəni 50 min dolları Mike Casey'ə, qalan 50 min dolları isə Brian'a verir. 2006-cı il yanvarın 18-də keçirilən məhkəmədə Anna'ya 9 il həbs cəzası verilir. Bundan başqa ona ömrünün sonuna qədər Wendy's restoranına girməyə qadağan edilir. Anna'nın vəkili apellyasiya şikayəti verir. Nəticədə onun cəzası 4 ilə qədər endirilir. Anna'nın əri isə 12 il 4 ay müddətinə həbsə məhkum edilir. Bundan əlavə, cütlük Wendy şirkətinə 170 min dollar pul ödəməyə məcbur edilir. Dələduzluq yolu ilə ev satdığı qadına isə Anna 19 min dollar kompensasiya ödəyir. 2010-cu ildə Anna azadlığa çıxır, lakin onun maceraları bununla bitmir. 2012-ci ilin oktyabrında Anna yenidən həbs olunur. Buna səbəb onun polisə yalan ifadə verməsi idi. Belə ki, qadın polisə şikayət ərizəsi yazaraq bildirir ki, onun 26 yaşlı oğluna 2 nəfər naməlum şəxs hücum edərək yaralayıb. Sonradan məlum olur ki, bu məlumat doğru deyil. Polislər onun həbsdən vaxtından əvvəl azadlığa çıxan və sınaq müddətində olan oğluna silah saxlamağı qadağan etmişdilər. Annanın oğlu bu qadağanı pozmuş və silah əldə etmişdi. O təsadüfən əlindəki silahla ayağını yaralamışdı. Anna oğlu yenidən həbs olunmasın deyə polisə yalan ifadə vermişdi. Bu səbəbdən 2013-cü ildə keçirilən məhkəmədə ona 2 il iş kəsilir. Hal-hazırda Anna azadlıqdadır və çox güman ki, növbəti maxinasiya planları üzərində işləyir.